Pilot layihə olaraq Respublikamızda ilk dəfə Gəncədə inşa edilən ekoloji park kompleksində işlər sürətlə davam edir. Özünə məxsusluğu ilə seçiləcək istirahət məkanı müasir dizaynı ilə fərqlənəcək. Ekoloji park şəhər icra hakimiyyətinin sifarişi ilə Gəncə çayının sağ sahilində yaşıllaşdırma şöbəsinin gülçülük sahəsində inşa edilir. Burada tikinti işlərinə bu ilin mayından başlanılıb. 2100 kvadrat metr ərazinin 2000-i 3 mərtəbəli bina üçün nəzərdə tutulub. Hazırda binanın zirzəmisində işlər başa çatıb. İkinci mərtəbədə beton işləri yekunlaşır. Eyni zamanda metal konstruksiyaların montajı da gedir. Bura ekoloji parkın içərisində yerləşən yaşıllıq sahəsidir. Bu yaşıllıq sahəsi təxminən 1000 kvadrat metr ərazini əhatə edir və burada yetişdirilən nadir bitkilər insanlara nümayiş etdiriləcəkdir. Bağlı olacaq, şüşənin içində olacaq hamısı. İnsanlar gəlib burada dincələcək, həmin o bitki növlərindən, ağaç növlərindən tanış olacaq. İkinci yerdə bizim deməli yaşa obyektlərimiz var burada. İnsanlar burada dincələcəklər. Royalda canlı ifa olacaq. Bizim burada gördüyünüz bu yaşıllıq, ağaçlar, güllər hamısı təbiidir və onlara toxunulmayacaq. Orada insanlar piknik kimi də gəlib istifadə edəcəklər. Bizdə burada deməli təbii havalandırma sistemidir ki, hazır ki, bugün Azərbaycanda o çox nadir istifadə olunur. Şaxta ilə gəlir, içəridə bu paylanır və lazımsız hava, çirkaflı havada sorulacaq. Həm daxil olması var, həm sorulması var. Burada gülçülük üçün müasir standartlara cavab verən iki istixana kompleksi də inşa ediləcək. Müxtəlif növ gülçülük, eləcə də ağaç işçilər də burada yetişdiriləcək. Özümüzün hal-hazırki şəraitimizdə çox çətinliklər yaradırdı. İndiki bu ekoloji parkın salınmasında birlik ki, dünya müasirlik dünyasıdır, texnologiyadır, məsələn, müasir vatanlıqlardır. Bəs bunlardan istifadə etməklə biz o ağaçların artırılmasında var, qüvvəmizi sərf edəcəyik. Məqsəd odur ki, dünyanın nadir ağaçlarını biz gətirək burada nümayiş elətdirək, yerdən qalxan gəncliyi marifləndirək, ümumiyyətlə onlara tam başa salaq ki, ekologiya həqiqətən insanın ən birinci həyatıdır. Hazırda ekoloji parkın tikintisində 8 ağır texnika və 30-a yaxın canlı qüvvə çalışır. Bu ilin sonuna kimi burada beton və metal konstruksiya işlərinin başa çatdırılması nəzərdə tutulur. Daha sonra binanın içərisində dizayn və ətrafda abadlıq işlərinə başlanılacaq. Elnur Vahidoğlu, Bəhram Dələgir, Gəncə.